hörmətli həmkarlar və dostlar və fürsətdən istifadə edib Azərbaycan mətbuatının yaranmasının 147-ci il dönümü münasibətilə sizi səmimi qəlbdən təbrik edirəm. Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyi tərəfindən 22 iyun 2022-ci il tarixdə Şuşa şəhərində Milli Mətbuat Günü münasibətilə Mediada Global Trendlər Yeni Çağırışlar adlı beynəlxalq media forumu keçirilib. Kanal 13 xəbər verir ki, tədbir iştirakçıları Bakıdan təyyarə ilə Füzul Hava Limanına, oradan isə Şuşaya yollanıblar. Tədbirdə Qarabağ qaziləri, jurnalistlər, bir sıra ictimai Hayat nümayəndələri iştirak edib. Tədbirin məqsədinin medianın qarşısında duran çətinliklər, operativlik, qərəzsizlik məsələləri olduğu bildirilib. Tədbirdə Prezidentin köməkçisi Hikmət Hacıyev, Agentliyin icraçı direktoru Əhməd İsmailov, Mirşahin Ağayev, Müşfiq Ələsgərli, Vüsalə Mahir qızı Elçin Şıxlı çıxışlar ediblər. Həmçinin TASS İnformasiya Agentliyinin baş direktorunun birinci müavini Mikhail Qusman, Əl Cəzirə Media İnstitutunun təlimlər üzrə menedjeri Muhammed Talal Əbbülkərim, Bolqarıstan BTA İnformasiya Agentliyinin İnformasiya Siyasəti üzrə baş direktorunun müavini Evcina Dotçiva çıxışlar ediblər.